de co gap şedem. Amma mənim ana dilim Talış dilidir. Talış dili Talış dilini öz rayonda, öz kəndimdə istifadə edirəm. Bəli, biz özümüzdə hamımız Talış dilində danışırıq. Talış dilində Talış Mədəniyyət Mərkəzi BBC-yə bildiriblər ki, onlara belə müraciətlər daxil olmur. Talış dili تلاشی زبان باید که تدریس بدنی باشی تلاش باشی تلاش باشی تلاش باشی تلاشم. Az de co gap şedem. Hürmetine çalışlar tamışlar کرد. Az Talış International TV'de به شما سلام دویدم. سلام به لامپون، سلام به تالش یعنی تالشستون. عزیز تالشون سلام به شما و شوم که امروزن ده شما گپ شدم شما تالش خلقی بارده. Azərbaycan Respublika məktəbində Talış zəvuni ümumi vəziyyət çöknəy. Bəli, mənim dövlətimin dili Azərbaycan dilidir. Amma mənim ana dilim Talış dilidir. Bəli, növüşdə də çox gözəl. Sən yazmırsan, inkarını necə düzəldər? Ana dilinin təbliği üçün Talışca təmənnasız dərslər keçən Könül Rəsul deyir ki, yerli teatrda Talış dilində tamaşa qoyulmamasından narazıdır. Lənkəran Dövlət Dram Teatrı var. Bugünə kimi orada Talış dilində bir də tamaşa oynanılmayıb. Dövlət qayğısı bu olsa onda biz hiss edərik ki, bəli, dövlət qayğısı var Talış dilinin qorunmasına qarşı. Lənkəran Dövlət Dram Teatrının direktoru Laləzar Hüseynova BBC-yə bildirib ki, teatrın aktyorlarının əksəriyyəti Talışca bilmir. O özü isə işə yeni başladığı üçün bu məsələni dəqiqləşdirməlidir. Lənkəranda 50 il müəllim işləmiş 85 yaşlı Xanəli Ağayev məktəblərdə Talış dilinin tədrisi ilə bağlı problemlərin olduğunu deyir. O, bir neçə şəxslə birgə ölkə prezidentinə bu barədə məktub da yazdığını bildirir. biz prezidentə müraciət elədik. Prezidentə çatıb bunu deyə bilmərəm. Müraciət elədik ki, Talış məktəblərində birisilə məsələlər qoyulub, mədəni məsələləri. Bu məsələlər həll olunsun. O cümlədən Talış dili keçirilsin. Ləzgilər 9-cu sinifə kimi keçirlər. İmkan olsa bizi də 9-cu sinifə kimi tədris eləyin və bir sıra mədəni tədbirlər, televizor falan belə məsələləri xahiş edirik. Azərbaycan Elm və Təhsil Nazirliyi məktəblərdə Talış dilinin tədrisi ilə bağlı BBC-nin sorğusuna cavab verməyib. Talışlar Azərbaycanın əsasən cənub-şərqində məskunlaşıblar. Lənkəran və Astarada BBC-yə danışan bəzi etnik talışlar deyirlər ki, yalnız məişətdə Talışca danışa bilirlər. Talış dilini öz rayonda, öz kəndimdə istifadə edirəm. Bəs uşaqlarınıza öyrədirsinizmi? Hə, niyə öyrədirəm? Evdə gənclər, uşaqlar dilinizdə danışa bilirlər. Bəli, biz özümüzdə hamımız Talış dilində danışırıq. Çox sağ olun. Məclislərdə də Talış dilində danışıram, hər yerdə. Burada da Talış. İndi ki, bu qolan xalamla basıyorum, mən Talış dilində danışıram. Kim ki əvvəlcədən Talış dilində danışıb, elə onlar sərbəst danışır. Qaldı ki, indiki uşaqlar biraz çətinlik çəkir Talış dilində danışmağa. Mən Talış deyirəm, amma mənim balalarım Talışdır. Lazım olan yerdə danışırlar. Heç kəs ona qadağa qoymur, sərbəstdir hamı. Gələcək zamanda Könül Rəsul deyir ki, Talış dilinin yaşadılması üçün müxtəlif mədəni tədbirlər keçirmək istəyirlər, ancaq rəsmi qurumlardan buna icazə ala bilmirlər. Dəfələrlə rəsmi müraciətlər olunub. Məsələn, Talış Mədəniyyət Mərkəzi var. Dəfələrlə Lənkəran Mədəniyyət Mərkəzinə müraciət edib ki, biz burada Talış dilində tədbir keçirmək istəyirik. Eyni cavab onlara da verilib ki, hələ uyğun deyil, xəbər edəcəyik, nə vaxt xəbər edəcəyik, 1 il, 2 il, 3 il, 4 il və bu müraciətlər dəfələrlə olub, yəni bir dəfə olmayıb. Yəni, müraciətlərimiz də müsbət qarşılanmır və öz hesabımıza da biz tədbir keçirməyə cəhd edəndə bu cür maneələrlə qarşılaşırıq. Lənkəran Mədəniyyət Mərkəzi bu iddianı əsassız hesab edir. Mərkəzdən BBC-yə bildiriblər ki, onlara belə müraciətlər daxil olmayıb. Azərbaycan hakimiyyəti hər zaman multikultural ölkə olduğunu bildirir. Azərbaycanda bütün xalqların, bütün konfessiyaların nümayəndələri bir ailə kimi yaşayır. Gənc nəsil Talışca artıq bilmir.
Uzun illər Lənkəran Dövlət Universitetində dərs demiş, özünü milli məsələlər üzrə tədqiqatçı kimi təqdim edən Yadigar Sadıqlı hesab edir ki, Talış dilinin qorunması üçün dövlət dəstəyi ilə yanaşı insanlar da öz dillərini yaşatmaq üçün cəhd göstərməlidirlər. İnternetdə tutulan Talış dilində resurslar yoxdur. Milli azlıqların dilində ümumiyyətlə resurs olmur. Və bu digər tərəfdən burada həm dövlətin bir diskriminasiya, pozitiv diskriminasiya siyasəti olmalıdır. Bir yandan da təcrübə göstərir ki, insanlar da öz dillərini yaşatmaq üçün ciddi cəhd göstərməlidirlər. Həm Könül Rəsul, həm də Xanəli Ağayev deyir ki, onlar bir etnik qrup olaraq mədəniyyətlərinə dövlət qayğısını hiss etmək istəyirlər. Təqiblər dayandırılsın, qanunlar işlənsin, haqlarımız təmin olunsun. Biz hiss edək ki, bizə qarşı dövlətin qayğısı var. Talış dilinin qorunsun, saxlanılsın. Çünki Talış dili artıq ölmə üzrədir. Artıq yox olmağa doğru gedir. Məktəblərdə lazımi səviyyədə Talış dili mütəxəssisləri tərəfində tədris olunsun dilimiz. Tariximiz saxtalaşdırılmasın. Heç olmasa Azərbaycan tarixinə Talışa da bir 2 səhifə yer ayrılsın. Aygül Mehman, İlkin Həsənov, BBC, Lənkəran, Astara, Bakı. جنگوکی زندن ده تأسفی چمه تلش خلق اشته زبون ده هانده نوشته تدقیق کرده این اموته ده گلای سیاسی مانه دیبدی مانده دیگرکن بوکو ده این چمه آذربایجان ریسپوبلیکا کالی جو شهران ده اروسون گرجیون یهودیون حتی ارمنیون باشته زبون ده مکتب چون هسته اما ترش زبون ده جغویم کنون نی. روسیه فدراسیه سوردلوفسک ولایتی تلشی ملی مدنیت مختاری رهبر الشان حسنوف آذربایجان ریسپوبلیکا مکتبون ده تلش زبونی اموت وضعیتی تحلیل کرده ده. باشمون دیا بکم. سلام گرامی Talış International TV tamşuakon. Dorod başma. Umru cazdalmi başma Azərbaycan Respublikada təhsil sistemi barədə, Talışa zavuni tədrisi barədə qılı karta formada başma. Yəni barnama ödaşdım. Hala Sovet hökuməti vaxtı Azərbaycanada rışva bu təbəbi ki şura hökuməti dalada ba ponzagla respublikon Miyonada Azərbaycan ki barışva bura və təbii ki imina burada. İqlə və təbii ki yəni bu Miyona məktəb sistemada an rışva qədi komb yəni. Yəni nebe saviyada bir rışva. Əvvəl Sovet hökuməti bolova pişt Azərbaycanı əldə sahonada çıxıyor rışva yəni saçpağata bir şey də. Ba təhsil sistemi, yəni bu Miyona məktəb sistemiyan işte təhsil işidir. Məsələn, təbii ki, Miyona məktəbundan çox əldə sahonda vəziyyət oladı. Miyona məktəbundan jağ, yəni ayan rışva da var da, yəni müəllimin kuşkata və şagirdim və talabun ama yəni bu rışva sistemi ucan qanyan. Abi juğu ba qılı holada yəni təhsili ku yəni təhsil ulaşda ba çavuzum pemina domina burada əldə masalon ba imina domina vura yəni ba na plan yəni kaşaban təhsili keyfiyyət və baji egnya bu təbii ki yəni mesela Sovet hökuməti vaxtı isə demək ki sivisi çox sonra vaxt tavarda çavaqna ku təhsili keyfiyyət və baji çavaqna ku amma təhsili hamma sahon aid kardı babe abi vejo Talışi zabuni tədrisan bun kompleks formada kimi dalada şeda Talışi zabun bu təbii ki tədris bedəni bun sivi çosori dərəzi Talışa zabuna kitabın dakara çapada beşan çımızın yok ya safkardan müsbekerde hazır şuna soru damina karam pona soru yani gele agam fikbadamın ki Talışi mantaqon da çana da maktabun sin ayo çanan da yani Talışa ahali jida
bachevun nisbati diakamon bahar maktabi pencikla dağla kitap ay barası yani ay arasını i tire se mina sinifon yani tolşa zabuna tadris kitabı buna sonra tikabını çapada beşi intasi imen ve nazaba sanamın ki همونا زبان یعنی تولشی زبانی تدریس کرده رو تولشی کتابون دا یعنی دا کتابون دا درس واسطون و اغلون تولشی زبانی اومیتی رو کادر نی کادر برو کنج سا مکتب دا اجی گفتم که لانکونی üniversitede da ya lankunda ba pedagoji kolejunda biçimi رو کادرون زبانی tusağı sa ben bara da hiç sıxan şunması pideni hükümeti yani Afganistan'ın vaziyeti çok zindan. Abi tabii ki yani oyo toluşi zabuni tadris ni vaziyet adı, ni hol adı. Hem kitabın bakamin hem biçimi ro, bu tadrisi ro kadrun ni vaziyet adan kadrun huzu kardı kılı yani kılı tadris varan ni ki ayı baba tamam ki hasor گفتم که لاب کام 5 کلا داغلا 20 کلا 30 کلا یعنی کادر همونا مکتب حضور کرده bu تولشی زبانی تدریسی رو تولشی تدریس yani kali mektebunda agam formal şekilde agam cədvalda hesabuyan açı tədrisi hamına dersun avaz kardan çevazim de rasmi de badan terbiye de alide dersun hecu hamuna dersun güya tedris hamuna fan müellimun tarafı da vardan yani o yan bu tabii ki hamuna puli dalamurt karde basa tedrisi basa tolşa zavuni tedrisi san ve vacip bu bunu hesap beda çünkü o sistem ama yani rüşvet sapı که کاروپی صفحه اونها با تحصیلان چیمی که هیچ وقت با kanı مانده نیبزنه yani mümkün nabaglı koy mümkün nabaglı Azerbaycan'da bu mən Sovet hökuməti vaxtyan təhsil və jibi xüsusən məktəbində ibtidai sinifində semina sinifində ijan Bağçonada Babun yani iyi semine sınıfında tadris karda kadron yani keyfiyet ve vajibi. Ba vakti ala ve vajibi ısa açısan vajibi çünkü hamna tadris karda tadris zavuni tadris karda ya ibtidai sınıfında ağlın terbiye karda da çavun talimi meşgul da çavun babun elimda müellimun yani saviyan abun ve vajin u mançko yani tadrisi saviye Respublikada ba ji bu imina semina sinifunda dikan bacı ama umida umumi yani tahsil sistemi yani açı bünövra yavra bünövra çuku yani nodaş bu açı peyan jawbeda ve tahsil sistem Azerbaycan'da ve bacı tolşi zamanın jawu tolşi zaman yani ve berbat vaziyetadır ama umurcamindamon yani nu peresa nasıl abun hani Azerbaycan'da da bu tabii ki tolşi kapşıdanin ama mektepte onda da haşt oyuna soruya adam ha sınıf ve adam çalışan sınıf başta kulübüne bedem sigla ağlısı bu tabii ki şey ve akseriyat yani istihaft ihtiyaç tıkılaç ama sınıfta ağlın ama tolşi kapacanin işte arada işte miyonada esasa bu tam aksine sigla ağıl ha sınıfa da hısı bu adam Gospodin igla ağılan nişi toluşi kapıcano aman hejo toluşi zavoni tadris nbeku ba na umuyda ve savbanan خداحافظ عزیز تماشاکن هیچ فکر کرده یونه که بوچه ایرانی زبون مکتبون یعنی تشکیلاتون چما آذربایجان ریسپوبلیکا ده نین از 12 ده زانگم کرده به تالشمغان مختار ریسپوبلیکا مهاجر دولتی سروزیر جناب علی آقایوی این به اون تشکیلاتی اینفورماسیا این امنیتی مرکزی سروزیر کامال زلفیزاده ایشان پارسام دوه بابون باشمون به اون ووتمونی دیا بکمون و کامال میعلیم پارس دویدم که آذربایجان ریسپوبلیکا چه گرجستانی، روسیه، اسرائیلی حتی ارمنستانی زبونه ده مکتبون این تشکیلاتون هستین و بقیه سبگوان
بوچی ایرانی زبون مکتبون یعنی تشکیلاتون چابون آردن نی هم Azerbaycan هم بگتمون میونا آسیون هزت امروزنا Respublikon avon çiç kardan avon kardan İroni halgın işte milyona da işte dılada avoni ovikiya kardan avoni puç kardan İroni halgın babı ne bu? Vayo ancak babı Türkiye halgın bu. Hem haminna siyaseti. Gürciyon bu adamın bu Azerbaycan'ı hiç kala tehlikeli olmuyor. Çi tehlikesi? Ama toluşun ya jogla İran'a halkın bu Azerbaycan'ı çıkna tehlikeli olmuyor. Hesa toluşun, taton, kırton, jogla İran'ı halkın Azerbaycan'a da çabun maktabon bubun, çabun akademiyan bubun, avon Azerbaycan'ı Türkistan'ı hissa kardıgılar puğa kardı ne baz. Bagoruz. Azerbaycan bu ya, Türkiye bu ya, Miyona Asya Respublikon bu. Çabun hamine siyaset emi ki İroni halkın baba vayon ne bun. Avon boştadılar yola imperiya bino bakan. Bagoruz emrujna rüzü Azerbaycan ve toluşun icazet doydani ki avon işte zvonada ba maktab bişin, işte zvonada çavon institut, üniversitet, akademiya bu. Hatta çama ağlonan ba igla bırak gırda bir de zindanin. İşte muazvonada şehir bote zindanin. Glas hani müsakire kardı zindanin. Babun zindani ağlon zindan. Ancak babun icazet doydanin. Hükümeti sabiya da bun gotan ki tolşu ağlon ba igla baglay bırak gırda bubun abun işte muazvona da gap pıjanın bu Azerbaycan'ı glay yola xatoya. Çi tolşun ağlon ba igla glay kafiya da gırda bubun vay da 15 gla xırda yani abun gırda bubun tolşa zvona da gap pıjanın Azerbaycan votan Azerbaycan vloba. Ama siyaset emi ki babet toluşun Azerbaycan'a da ne bu? Hargla toluş babet başta toluş ne budu? Av bu budu ki az Azerbaycanızım, az Türk'im, az toluşniyim. Çabun siyaset emi avunun emi kardan. Ve hafki çama sarzamin, çama vatan, İran'a çama vatan yani. Ama batoluşun hiç daskattani. Çıkna buldum. Şuma yoda da yani. Sıdır Ahmet Bakan, Novruz Ali Mahmadov. Hani. Bazen çiç budu. Agla yola aleme odan beçe. Azerbaycan'ı alim be. Bazen bu şuma tı çi ironi agentir. Bazen egati bazindon stajonan kıştı, çay zonjonan kıştı. Hilalca negatif zindon. Çiz bu tut oluşur. Fahrettin Abbasadajon kıştı. O çizon kıştı. Avtoluşu zvoni kitobon toluşa zvona da kitobon nıvıştabe. Toluşa zvona da gapşaydabe. Başta milleti bu tabii ki şuma işte milli mahsusiyeti nıvobudan. Deşta ağlon, deşta xırdon, deşta xırdoni toluşuz. Ona da gapışan işte tarihi omutun. Çiçon kartı. Avjon çi Rusya'dan dizdiğine var jene Azerbaycan, o jene zindon, zindona da jene avkıştı. Ömrüjna rüji çama nüya parasta alim, tarixavon, etnograf, İkbal Abirov konçoyu çi Azerbaycan'ı avon DTX botanı devlet tehlikesiz hizmeti. Çay zindonadı. O çi avcın vayoya gata. Avçı toluşa zvona da kapşayda. Toluşa zvoni tarihi o muteda.
چه آذربایجانی ریشه خلقون تاریخ دا نوشته بگورش پسر با طولشون دنیا سویه دا هیچ کس سوی بدنی هیچ کس با اون دست گرتنی اوریسیات دا بودن شما چه ایرانی آگینتیشون چما اوریسیات که طولشون اشتبانگی بکردی زندانین هیچ نه اوریسیات دا نیمه میلیون طولش استه اون تارسیدن اولیان تارسیدن başta طولش بوده اون işte hakkı talep kardiyada babunla buttan ki şuma sakit buban şab vangi bir bakajın şumanya ne bagatimon çıknajon Fakhreddinjon vayo egati ba zindon ba şaşmon çaba beşte dojoni ba Azerbaycan esa çama millata ba medyakarda toluşuna ba medyakardan tarsidan odan çamanan xizonisti amanan omamuniyo ba pul kazanç kardı ki çama sarzamina da çama xizon manda çama kırdon manda bakın ama babun dast bugatamon esa bagorish ama ejgo mandamon besoyp hiç kes bixwanda ne bixwanda bu vatamon hiç kes ama dast gattani dünya vatamon Avrupa'dan çiç vatam Avrupa'da Amerika'dan ve İroni sanksiyon omedan abonun ya vatan şuma İroni halgıjon abonun bama dasta gati gattanin hesa mandan muj go javlu hesa ama baba da çiç bukamon çıkna ama işte farhangi işte zvoni işte medeniyeti işte adet ananın ama çıkna ne obdamon babi yoda bemakan ki toluşun ne bamonde İran'da İran'ın ne bamonde Fars'ın ne bamonde İran'ın vulu vabi ama babi canım Tehran bamonde Tehran'ı etrafında destekla vayo jugo rayonun bamonde bagorish İran babi işte siyaseti işte ideoloji ki banaza bistani ki maçta ay çiçaş karda. Eza Türkiye bu vatamon miyonna Asya badas sepesta çı İroni vaziyet faciavi babe. Emi babe şuma biznana. و çok اعلی به تشکر کردم جناب آقای شما نظریون هستن بارده بوچی ایران جام مکتبون آذربایجان در نیل ما وقتم مسئله اشتا fikrini وقتم اونم بودم دکم başıma gelen misal بیام 5-6 milyonluq əqqədə Azərbaycan Respublika Batıda Rusiya ona yola təsir işizdi ki Rusiya işdən dala da toluşun qatdan dodan ba Azərbaycan Jo toluşun təşkilatın vakardan avani torsunedan ki Azərbaycan və Rusiya təsir nüşündə ki şima ay imkan madanan və toluşu çünki ayo nimə milyon milyonu isə Rusiyada toluşuz avani işte təşkilatın yaratmışlardan işte onemonun yaratmışlardan ama Azərbaycanın xoş umudeni Azərbaycan Azərbaycan və Rusiya təsir nüşündə da ama bazıları İran hakikaten Azerbaycan'ı təsir nüşündəsindəni heç bər Rusiya təsir nüşündəni ve teşekkür kردم ve سرم ve çok دوز اعلی جناب آقای روسیه چه تولشی خاناتی اشغالش کرده یعنی ایران پشت سه ابند محاربه مقابله در تولشی خانات داشته و روسیه ترکیب پشوان داشته و آذربایجان ریسپوبلیکا ترکیب اصلا روسیه مناسبت تولشی چکنه Mesela Rusya toluşu münasibət çok nim. Biçi çok nim. Az açıq vaxtdan. Yani 1938 sonraki Şuravi hökuməti HSDB açıq dövrədə toluşu
millet kimi aralaşın bekardı. Çi zamanışından qadağan kardı. Çi toluşi kırdı, unan çi tati zamanışın arala bekardı, bavanışın nomunu Azerbaycanlı. Unan Türk'ün. Yani aslında avın Türk'ü sıkan kardı ama toluşan Türk mecbur bir Türk'ü sıkan bak. Çünkü beyhaşlarına bir toluşu sıkan bak. Tabii toluş niş. Azerbaycanlı ancak Türk'ü bir sıkan bak. Azerçukuna Azerbaycanlıyım Türk'ü bir sıkan bakam. Eğer Azeriyim bu eğer az İranlıyım. Eğer Türk'üm eğer az onda çocuğa da Sibirya'da olta Tungusel olmamız. Ama Rusya jagoş kardı ki Rusya pideş bi ki Rusya'da İran'ı arada İran'a zıvına halkın ne bun? Avun ov bubun bişin da sabubun. Bacı göre ki avun çana xıp bobon Rusya fikir kardı bi ki avun ovagarden başta muav tonu başı. Bacı göre davranış sakarlı bir de. Yani Tacikistan'ın bazı zoru Tacikistan 5 milyonluk Tacikistan'ın kardeşine 60 milyonluk Tacikistan kadar ülkesine ait düşüşün kardı. Yani her peşli kardeşine navada ama Özbek nomuşum nabi Türkistan'ı bağdaşım nabi. İndeş dışda Türkmenistan, dışda Özbekistan, dışda Kazakistan kadar Tacikistan'a. Mesela Toluş'un vaziyeti çok ki Sadi Vatımı Azerbaycan'ı hükümet, Respublika hükümet ve Rusya tesir nüşündü da Rusya'nın tesiri ve Toluş'u ve da tam bucan. İşte qavi omaka. Azerbaycan Respublika numa magat. İşte hakkın talab maka. Azerbaycan alır işte hakkın talab maka. Mesela umbriyan İran da Rusya düzdü. İran'a kardı bazını ki Rusya'da jetoluşun isteyen, mantağaşın isteyen, mesela Yekaterinburg şehri ise Urala'da ayı ve kompakt, sık ve ivren jetoluşun isteyen. Nime milyon toluş idari. İran kardı bazına ayı gele konsulluk okayani, yani konsulat okayani. İçi be toluş çağın beştiği boy ve Moskova, çağın bişi be İran. Oca çağın konsulat bası, işte vize bası başı be İran'a. Cıngırı bu yogoy rahat bakayın. Boşta milleti kon kadali rahat bakın. O bunu pide. Ama Rusya pideşin. Rusya ki başlar eğer toluşar milli harekata da kiyse cıngır aktivitini düşündü da bu. Mesela bu saat Rusya ayvavni bakar da babam da ki tam bojanan. Azerbaycan'ı noma magatana. Rusya'da topa 2 milyoni toluş jide umuru. Ama ayşin çanaşanına başlar 3000 toluşunna başlar. Ya Rusya'da 3000 toluş jide. Çünkü Azerbaycan'ı çiçiş bir de Rusya karda. Şimdi Rusya ve toluşu karşı için Azerbaycan'ın siyaseti vardı. Fakt değil mi? Ama bazı İran hansı gibi silah dozan da var Rusya. Çok şey dozan da bütün. Ama beyvıttani ki o bu şama İran'a milletin üstüne uyu. Babuna göre mektep okunan, çavun say düz banıvıştanan, çavun teşkilatın imkan budanan bu kovbakayın. İşte Novruz'a idi davunun, işte Çalışavi davunun. İmkan dolanı ve İvre gırda bir toluş. Uyan battı. Ama toluşun kamimun, gazalimun, çama devletimun ni. Bavada toluşu kanatışın da paşın kardayı İran'ı Rusya pegatçı, İran güzelçi be Rusya, acı şimal hisse. Ama umru hamuna hisse Rusya nöbe başatın papı bakıramıştı. Bu o gardibe İran. Ama Azerbaycan Respublika terkibede. Başka göre terkibede ki İran'ı zayıfeti. İran devlet kimi? İşte siyaseti zayıf barda. Bindiş bir deni İran'a halk. Ama tarihin açık vatandaş bu ama. Pidamını ama İran
İşte siyaseti bepe değişken. İran bepe ikili dağla vatandaşati bepe buday. İran bepe Azerbaycan'da bütün batoluşun vatandaşati buday. Bat bütün taton vatandaşati buday. Ki pideşi bepe vatandaşati buday. Maçta çamakalı problem bu ya da. Ama bak çama millet bakura baş. Bakura başı. Evet çama havas edem. Pasport buday bak bana ki ama poftamı ki başta vatan şedamana. Ba Birleşmiş Milletler Təşkilatı ki New York'a tanışta başavun nizamnamanın uyğunluğuyla. Avon vattan ki navışta bir ayba nizamnamada navışta bir ki halkı ba devra bölünmüş bir açık itiraf ba taraf manda itiraf bu taraf manda bana toluşi mesela pay İran'da pay Azerbaycan Respublika'da babı bavunu sarhmarz ne buy açık bu. Avon şey bosnil, omy bosnil hadene in taraf. Çama tavagge abi ki İran'ı ki piymon abi ki ba taton ba Kurdon Azerbaycan'da ya taton Kurdon bunyan ba toluşon vatandaşati buday, pasport buday, pasport. Ba çoğla ile Azerbaycan'da ya toluşun ne ya? Rusya'da ya toluşun Bamako Umuru Bamako pidaşını Bamako xahiş kardن ki ve İran'ı devleti bu tamam ki bavon pasport da maçta Rusya avonş tojniye bakura başın avon. Azerbaycan boşan ay bagatın avoni bakıştı. Abi pasport bu da İran. Abi bavon vatandaşati bu da. Mesela jogon. روز بسرم و تشکر کردم علی معلی. اجازه دارید از تکای علاوه بکنم. تولشی زبانه هیچ ورادا مکتب نی، فرقش نی یا ایران دا بو یا آذربایجان دا بو یا روسیه دا بو هیچ ورادا ایگلا مکتب نی. هیچ ورادا. از امروز نروجی با تماشای روسیاتی تولشون دما تارسیدن با علاقه اوگاتی. پوچی تارسیدن. Babam vatan şma Avrupa toluşun alaga obagatezun şmaniyan çıkna Fahreddin mümküştü şmaniyan jago bakıştı mı? Ömçi toluşa milleti genasidi. Sıkhani babı rosti bu botamı. Çegle ki milleti çay alimon, çay lideron, çay Rüşnefama odamon kıştıdan dönüyor seviyede çı prosesi nomesti. Çay noman genasidi. Çı toluşan milleti genasidi. Bas emrujna rüji. Poçi İran işte vangi bekardani. Ba hiç kesi hiç botani. Hesa İkbal abil olacak ba zindondan var. Ama ba emrujna rüji Masamon ki İran glay vang beka. İran talab beka ki Azerbaycanlı ko şuma insan jon boçi gata. Ba alemi glay gnon odan ki şuma de İrani alago gata jon. Şuma de Ermeni alimon gap şeyda jon. De interneti gap şeyda mon. Çıkna bu. Alim de alimi bak ve çıkna alago o gata. Boçi İran başta milleti, başta halkı xwand beş piyedani. Hesa İran baba da bama xwand beş piyedani. Baba ama mecburum vadari munçi, vadar bamonde munçi. Ve ama jogla zümanda milleton ko komagati xahiş kamon. Rico bu kamon, şuma bama komagati bu kamon. Bakın, ama bama çiş babote. Aman babote ki şumanan imtina bakan çi ironi ko. Amgla yola siyaseti. Ama İran ömrü basa dagnidani. Jiko bu işte albatte ki toluşun miyon adam. Miyan odamın baben, abon bumi rozi baben. Başır ba jogla milleton hizmet bakon. Jogla milleton toluşun adın istifade bakon. Ba İrani hali. Bağda İran işte dalada gazagda volo babe. Bagoroş, bagar, İrani
این سیاستی با تولشون و ایرانی خلقا ملتون اشتا سیاستی داجیش بکن چون استراتژی سیاست بود آبی سالمان تشکر کردم کامال میعلم خواهش کردم این جمله در اشتا مساجه ببوتن به تولش خلقی علی بولی زحمت Az babam ki Toloş halkı, yola halkı, Toluşist halkı kadimi tarixش است. Çama sato ki medya komuyda, ki kardusi komuyda. Toloş konca است. Aya qalaba است. Sağ olun. Böji Toloş, Böji Toloş, Böji Toloş. سربار تشکر کردم علی معلم اسد خواهش کردم شما بگوتن کمال معلم این جمله ده شما مساجی به تولش خلقی از هم با تولش ملتی هم با ایرانی خلق مراجعت کردم تولش خلق مرد خلق نی مرد ملت نی مرد ملت بجی تولشون تشکر کردم. و سربان تشکر کردم شما هر دکس قرنقی کو علی آقایب تولش مقام مختار ریسپوبلیکا سروزیر یعنی کمال زلفی زاده تولش مقام مختار ریسپوبلیکا اینفورماسیا یعنی امنیتی وزیر چالش اینترنشنال تیوی حرمت تماشا کن تو و اومه هفته یعنی جو برنامه شما نیاز کردم به یولا خدا حافظ عزیز تماشا کن چما پروگرامون بارده اشتفید یه نظر ببغندن به من از ده شما علاقه ده ببین چشم کردم شما